İqtisadiyyat Nazirliyi yanında Antinsar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti rəqəmsal və mənşət texnikası, həmçinin mebel və tekstil satışı üzrə Azərbaycanın ən böyük mağazalar şəbəkəsindən biri olan Kontakt Home-un sahibi olan Avropa Birliyi İştiricom MMC barəsində araşdırmalar aparır. Yeniavaz.com xidmətdən açıqlanan məlumata istinadən xəbər verir ki, araşdırma zamanı Avropa Birliyi İştiricom MMC tərəfindən antinisar qanunvericiliyinin pozulması əlamətləri aşkar olunaraq şirkət barəsində iş qaldırılıb. Bildirilir ki, qanun pozuntusu antinisar fəaliyyəti haqqında Azərbaycan Respublikası qanununun 16-cı maddəsinin 1-ci bəndinin tələblərin pozulması əlamətləri üzrədir. İşə sabah 17.05.2022-ci il tarixində saat 11:00-da baxılacaq. Məlumat üçün qeyd edək ki, Kontakt Home üçün istehsalı olan Hoffman adlı məhsulları uzun illər müştərilərə məşhur Almanya brendi kimi satıb. Elanız 15.11.2021-ci il tarixində Yeniavaz.com saytında bu barədə yazı yayımlandıqdan sonra Kontakt Home mağazalar şəbəkəsinin rəsmi web saytında Hoffman adlı məhsulların tanıtımında istifadə olunan Almanya brendi, Almanya istehsalı kimi ifadələr silindi. Həmin yazını aşağıdakı linkə daxil olaraq oxuya bilərsiniz. Kontakt Home içində istehsal olunan məhsulları niyə Alman brendi kimi təqdim edir? Faktiyeliyar Cəfərov.